Gəlin müxtəlif ölkələrin şərhçilərini birlikdə dinləyək. Rusiya şərhçisi. Добрый вечер, уважаемые любители футбола. Идет 20-я минута футбольного матча чемпионата мира по футболу. Это финал. Играют сборные Аргентины и Германии. Какой футбол, какой накал, какой матч. Давно такой игры не было. Сегодня все футболисты без исключения показывают свою лучшую игру. Türkiye şərhçisi. Evet, Arjantin yine atakta. Di Maria'dan güzel orta. Messi havada topla buluştu. Acaba şimdi ne yapacak? Messi vuruyor, şut ve Neuer'den mükemmel kurtarış. Və nəhayət Azərbaycan şərhçisi. Məşhur Fikrət Adgözəlli. Akşamınız xeyir olsun. Aziz futbol həvəskarları, bugün futbol üzrə dünya çempionatının ən maraqlı oyunudur. Bəli, bugün finaldır. Almanya, Argentina. Beləliklə oyun başladı. Yeri gəlmişkən bugün Polşanın Gdansk şəhərində yeniyetmələr arasında beynəlxalq şahmat turniri sona çatmışdır. Ölkəmizi təmsil edən gənc şahmatçımız Camal Kazımov gərgin mübarizədə qalib gəlmişdir. Bu ölkəmizin şahmata və ümumiyyətlə idmana göstərdiyi qayğının nəticəsidir. Ümumiyyətlə son zamanlar ölkə arasında tikilən olimpiya mərkəzləri və idman kompleksləri Azərbaycanda idmanın inkişafını əks etdirən bariz bir nümunəsidir.